İranın Azərbaycandan İsraili pisləmək üçün gərək özü də vaxtında ermənilər gəlib Azərbaycan torpaqlarını işğal edəndə, Xocalı soyqırımı törədəndə biz İrandan Ermənistanı pisləyən bəyanat görmədik. BMT-də səs verməyə qoymuşlar məsələni ki, Azərbaycanın işğal olmuş ərazilərdə vəziyyətlə bağlı. İranın nümayəndəsi salonda olmağı ilə yanaşı səs vermədən yayındı. Azərbaycana dəstək vermədi bu məsələdə. Yəni belə davranış təbii ki, adekvat Azərbaycan tərəfindən də İran görür bugün. Və Azərbaycanı qınamaq üçün onların heç bir əsasları yoxdur. Və kənardan kim bunu deyirsə, əvvəl bir baxsınlar İranın davranışına. Azərbaycan torpaqları talan olunub və İrana dəmir yolundan misli kabelləri dağıdaraq, evləri dağıdaraq İrana satılanda İran hökuməti bununla bağlı səsini çıxartmırdı. İndi gəlib Azərbaycandan nə isə tələb etməyə üz olmalıdır axı.